Əziz musiqi sevərlər, sizlər ərmağan eləyir. Əşbər Məmişdi, səs rejissoru Elvişirin oğlu, gözəl qardaşımız Talih müəllim eşq olsun. Dinləyicimiz Seyyət müəllim Allahdan sağlığı və mənə Kiram Hümmət oğlu. Əslim köküm torpaqda yaranıb, əslim köküm bu torpaqda yaranıb, ulu babam olub ortalım mənim, ay balam. Ay mənim, qurban geyib kəsib qucunu, mənə qurban geyib kəsib qucunu.